Əməkdar artist Tunzalə Əliyeva xərçəngdən sağalıb. İqaz xəbər verir ki, bu barədə aktrisa özü məlumat yayıb. Əziz dostlar, siz mənə gözəl sözlər və dualar yazırdınız. Mən hamısını oxuyurdum. Allah hamınızdan razı olsun. Çünki dualarınız qəbul olunub. Demək istəyirəm ki, 2 gün öncə aldığım analiz cavablarına görə törəmə və metastaz yoxdur. Bu o deməkdir ki, mən xəstəlikdən qurtuldum.